Peyğəmbər alı Peyğəmbərə səlavat edək. Allahümmə salli ala Muhammed. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə. Bizi canlı vasitəsilə istər ölkə daxilindən, dilbər güşələrimizdən, istər də ölkə hüdudlarından kənarda bizi izləyən, qulaq asan hər kəsə Allah cümlə etdiyimiz duaları bizdən ali dərəcədə qəbul eləsin. Allah qəlbimizdən kini, küdurəti, şeytanəti, vəsvəsəni kənar eləsin. Allah bizi daima Allah dostları ilə əyləşib, Allah dostları ilə həmsöhbət olanlardan eləsin. Və xüsusilə bu matəm günləri, əza günləri, Məhərrəm ayının bu qəmli, qüssəli şəhadət günlərində dünyanın istənilən bir nöqtəsində, coğrafi ərazisində edilən bütün əzadarlıqlar daxil bizim də özümə deyirəm bu nalayiq xidmətlərimizi, əzadarlıqlarımızı bizlən ali dərəcədə qəbul eləsin inşallah. Bildiyimiz kimi möhtərəm cəmaatımız bugün cümə günüdür. Cümə Seyyidül Əyyamdır. Həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən ruzili, ən bərəkətli bir gündür. Amma bu cüməmiz hüzünlü, qəmli, qüssəli cümədir. Bu cümə zamanə imamımızın qəmli, qüssəli cüməsidir. Çünki Cəddi Rəsulullah, imamımız İmam Hüseyin əleyhissalam və Yar-ı Ənsarı dünən şəhadət zirvəsinə ucalmış və tarixi gün nisbəti ilə təbii ki, hüzünlü, qəmli, qüssəli günlər olduğuna görə mən bütün Əhl-i-Beyt sevərlərə, sizlərə, başda zamanı imamımız olmaqla bu böyük qəm, qüssə, hüzün, kədər, müsibət günü münasibəti ilə başsağlığı diləyirəm. Allah bizi dünyada və uqbada Əhl-i-Beyt əleyhimussalamlardan heç zaman ayrı salmasın inşallah. Və bu günlər də elə məhz Kərbəla ilə bağlı mövsümü bir söhbət edəcək. Amma istəyərdim biraz 10 günü həmd olsun ki, məclislərimiz olurdu, iştirak edirdiniz. Amma bugün biraz dərindən düşünək və mövzunun mahiyyət və əhəmiyyətinə varaq. Biz ki, burada əyləşmişik, burada əyləşəndə bəzən düşünməyə, bəzən fikirləşməyə özümüz üçün vaxt ayıraq. Bir anlıq Rəbbimizlə öz aramızda bunu qəbul edək ki, həmd olsun ki, biz bugün İmam Hüseyin əleyhissalama yas saxlayanlardanıq. Həmd olsun ki, biz onun matəmində iştirak edənlərdənik. Həmd olsun ki, İmam Hüseyin əleyhissalamın bu başına gələn bu acı hadisələrlə biz də həmfikirik və həmd olsun Allaha ki, ona zülm edən, ona qarşı çıxan insanların cəbhəsində, onların cərgəsində deyilik. Amma bir şey də unutmayaq ki, sən elə bir şəxsin ardıca gedirsən ki, elə bir şəxsi özünə öndər seçmisən ki, bu yolun təbliğində, insanlara dəvətində onun başına gəlməyən hadisə qalmayıb. Yəni sən bu yola çıxanda elə biləsən ki, elə hamı sənə hörmət eləyəcək, hamı elə gələndə pəhpəh eləyəcək, yox.
qəlbi də qıracaqlar. Bu yolda olduğun üçün incidəcəklər də, əziyyət də verəcəklər. Yəni bir sözlə öndərin başına gələnləri gözə alıb bu yola çıxırsan. Ona görə həqiqətdə belə bir günlərdə ki, qəm-qüssə içərisində düşünərək bunları danışırıq. Hədislərdə var, İmam Cəfər Sadiq əleyhissalam buyurur, Şiətuna qəd xuliqu min fazli tiyətinə. Buyurur ki, bizim şiələrimiz, bizim tərəfdarlarımız, bizim torpağımızla onların fitrətində onların xəmirləri yoğulub və ucunu bi nuri vilayətinə və bizim vilayət nurumuzla onlar qarışdırılıb, yoğurulub. Yəni bir sözlə Əhl-i-Beyt əleyhimussalamların sevgi məhəbbətini ki qəlbimizdə yaşadırıq, bu bizim fitrətimizdən gələn məsələdir. İmam Cəfər Sadiq əleyhissalam bu cür buyurur. Amma bununla yanaşı mən istəyərdim bir şey vurğulayam və bu sözləri də bizdən diqqətlə qulaq asın və dinləyin, eşidin. Bu müsibətlər ki, İmam Hüseyin əleyhissalamın başına gəlib, bu bir müsibət deyil və bu günümüzdə də ki yaşanır, bu tarix boyu olub. Tarix boyu bu qadağalar da olub. Onun ardınca gedib onun tərəfdarlarına da bunlar edilib. Amma sonda bir söz var. Yel yatar, tufan yatar, yatmaz Hüseynin pərçəmi, bayrağı. Yəni 1387-ci ildir ki, hələ o bayraq yatmayıb, pərçəm dalğalanır. Qiyaməti icəndə neçə əsr, neçə yüz əsr davam eləsə də belə, yenə o davam edəcək. Ona görə bunu həm tarixdən, həm də bu qısa ömrümdə ki, bu 41 ilin 30 ilini, 31 ilini ki, bu dini camiyədə 9 yaşından mədrəsədəyəm, öz bu kiçik həyat təcrübəmdə də mən onun şahid olmuşam ki, kimlər ki, İmam Hüseyin əleyhissalama qarşı çıxıb, kimlər ki, öz gücünü onun qarşısında güc kimi bilib göstərib, son aqibəti xoş olmayıb, son aqibəti yaxşı olmayıb. Ona görə İmam Əli əleyhissalam buyurur ki, ma əksərəl ibər və əqəlləl i'tibar. Dünyadan ibrət götürüləsi şeylər çoxdur, amma götürənlərsə çox azdır. Barıb, heç olmasa tarixə yox, yaxın keçmişimizə biz baxsaq ki, İmam Hüseyin əleyhissalamın məclislərində, onun ziyarətində edilən o qadağaların nəticəsində nələrlə qarşılaşıblar, kaş insanlar bundan bir nəticə çıxarıb, ibrət alıb və nəticə götürüydü. Bugün bir neçə müsibət barəsində danışacaq. Onlardan biri İmam Hüseyin əleyhissalamın dövründə ən böyük müsibətlərdən biri İslamın müsibəti idi. İslamın başına gələn hadisələrdən idi. İslam İmam Hüseyin əleyhissalamın dövründə qərib idi, qürbətdə idi. Bəzi sözlər var, adam müəyyən səbəblərdən tam çılpaq şəkildə deyə bilmir. Amma kaş bu İslam tarixini bir vərəqləyirdilər, kaş İslam tarixi ilə yaxından maraqlanıydılar. Bəzən sual doğurur ki, İmam Əli əleyhissalam ən şücaətli şəxs idi də. La fəta illa Ali, la seyfə illa Zülfüqar.
sözün ağırlığına bax, bu sözü bəşər deməyib, ha. Cənab-ı Cəbrail Allahın kəlamın Peyğəmbər sallallahu çatdırıb ki, Əlinin barəsində bunu insanlara deyəcəklər. Yəni Allah kəlamıdır. Ki la illa Ali, la seyfə illa zülfüqar. Əli kimi nə bir cavan, yəni cömərd, vuruşqan, şücaətli, Əsədullahul Qalib ləqəbində Allahın məğlub edilməz şiri, aslanı. Adətən cəngavərlər indiki dinlən bronjiletdə müharibəyə Allah cümlə şəhidlərimizə rəhmət eləsin. O qoruyucu müdafiə xarakteri ki. Amma İmam Əli əleyhissalam heç vaxtı arxa zireh taxmayıb, sinə. Səbəb də o idi ki, o heç vaxtı düşmənin qabağından qaçmayıb ki, onu arxadan vursunlar. O üzbəyüz mərd-i mərdanə vuruşub. Yəni Əsədullahul Qalib, məğlub edilməz Allahın aslanı titulu ilə adlanan bir imam 25 il səbr eləyib. Yəni güclü insanın, zəif insanın qarşısında səbr etməsi böyük bir şeydir. İmkanın var onu etməyə, amma səbr eləyirsən nəyə, hansı səbəbə, hikmət üzündən? Hətta Əmr İbn Əbdüvəd, Allah bütün zalimlara lənət eləsin, Xəndəc müharibəsində uzundur əhvalat. Mən bunları müqəddimə kimi edirəm. O İmam Hüseyin əleyhissalamın dövründə İslamın qərib olması, niyə imam qiyam elədi? Qiyamın mahiyyət səbəblərindən birini deyəcəm, neçə səbəb var. Eşidibsiniz və bəlkə də tarixini oxuyubsiniz, bəlkə də filmin də, kinosunu da izləyibsiniz, baxıbsınız. O ki, Xəndək müharibəsi vaxtı ən qəvi, ən möhkəm, hətta elə bir hal yaranmışdı ki, Peyğəmbər sallallahu buyurdu ki, bu savaşda imanla küfür qarşı-qarşıya gəlir. Möminlə kafir demir, ha. İmanla küfrün, əgər qalib olsa bu qarşıya çıxan, biz tərəfdən çıxan, imanın küfür üzərində qələbəsi olacaq. Əgər qarşı tərəf biz tərəfdən çıxanı məğlub etmiş olsa, küfrün iman üzərində qələbəsidir. Bu balaca bir sözdür. Amma Peyğəmbər sallallahu İslam ordusuna müraciət elədi ki, kim əmrlə qarşı-qarşıya gəlib savaşa, orada yaşı çox olan, Peyğəmbərdən sonra xilafət üstündə, dava dalaş kürsü üstündə müharibə aparanlar heç kimin səsi çıxmadı. Çünki Əmr ibn Əbdəvidin şücaətini onlar bələd idi. Ərəbdə, Əcəmdə çox qəvi pəhləman idi. Amma 3 dəfə səslənəndə hər dəfəsində Əmirül Müminin Əli ibn Əbi Talib cavan idi, yaşı az idi. Biraz fiziki baxımdan da cüssəli dördü. Peyğəmbər sallallahu dedi, əmoğlu Əli, sən səbr elə. Yenə müraciət elədi. 3-cü dəfədə İmam Əli əleyhissalam qarşıya çıxanda Peyğəmbər sallallahu orada gətirir, bayraq verir. Hətta bir gün öncə deyir ki, sabahları mən bayrağı elə bir şəxsin əlinə verəcəm ki, o Ərəb və Əcəmdə ən şücaətli, ən cəsur, ən ecid, ən qəhrəman və İslama xəlifə olacaq, rəhbər olacaq ən ləyaqəti olan bir şəxs. Hətta bu sözü bir gün öncə eşidə-eşidə yenə də qabağa çıxmadılar. Çünki qarşıda əmrlə qarşı-qarşıya gələndə nə gözləyəcəyindən onlar əmin deyildi. O ki, İmam Əli əleyhissalam qarşıya çıxanda əmr çox qəvi, Əcəm, çox görkəmli, cüssəli, qəhrəman idi. İmam Əli əleyhissalamı görəndə
rixşənd elədi, istehza elədi. Dedi, məyər aranızda bir kişi yox idi mənimlə tən gələ, qarşı-qarşıya gələ, bir balaca bir uşağı göndərmişsiniz. Yəni, dil yarası, tənəsi ki, yəni özünə sığışdırmadı ki, balaca bir uşaqla neynəsin? Meydan sulasın. Dedi, aranızda bir kişi yox idi ki, onu göndərəsiz, bir cəsur mənimlə. Amma orada ən diqqət çəkən məsələlərdən biri bilirsinizmi nədir? O ki, əmri atdan yerə yıxanda qəbiləsi də baxırdı. O məlun namərd ağamız Əlinin üzünə ağzının suyunu atır. Ağız suyunu onun üzünə atanda təsəvvür elə güc səndə, artıq yerdədir, əlinin altında, ayağının altında, başını üzə bilərsən, ayıra bilərsən. Ağzının suyunu İmam Əli əleyhissalama atdıqda Həzrət üstündən onun qalxır, biraz gərdiş eləyir, gəzir. Sonra gəlir, zərbə vurur və ona da toxunmur. Yəni, hətta üstündən belə bir qarət etmirlər, nəyisə götürmürlər. O qaydanda Peyğəmbər salavatullah İmam Əli əleyhissalamın qarşısına gedir, bağrına basır və deyir, salam olsun o şəxsə ki, onun zərbəsi ilə iman küfrə qələbə çaldı. Və məhz orada tarixi bu kəlam işlədilir. Peyğəmbər salavatullah buyurur, Zərbətu aliyyin yevməl xandək əfsəlü min ibadəti səqaleyn. Əmim oğlu Əlinin bugünkü vurduğu bu xəndəkdə Əmr ibn Əbdəbidə vurduğu zərbə insanların, cinlərin qiyamətə qədər etdiyi ibadətdən əfsəldir. Subhanallah. Deyə bilərsən ki, axı bir qılınc necə bu qədər saysız insanların, cinlərin ibadətindən əfsəl olar? Bilirsinizmi niyə? Çünki əmr əgər qalib olsaydı, İmam Əli məğlub olsaydı, Peyğəmbər buyurmuşdu ki, küfrün iman üzərində qələbəsi idi və İslam artıq kafirlər tərəfindən idarə olunmağa və güc, qüvvə, struktur onlara keçəcək deyə məhz əslində sənin, mənim, sizin, bizim bugün burada əyləşməyimizdə və bu məclisləri, matəm mərasimlərini təşkil etməyimizdə həmin o qılıncın, zərbənin payı var. Ona görə Zərbətu aliyyin yevməl xandək əfsəlü min ibadəti səqələyn buyurdu. Bir sözlə, o cür cəsur, mərd, cəngavər 25 il səbr elədi. 25 il səbr elədi. İmam Həsən əleyhissalam, bütün imamların hamısının ardıcıllıqla deyə bilərik, sizi yormaq istəmirəm, söz çox. Məsələn, istəyirəm İmam Hüseyndə elə bənd alam, dayanam. Yəni, bəzən sual verirlər ki, niyə İmam Əli qiyam eləmədi, İmam Hüseyn qiyam elədi, niyə İmam Həsən qiyam eləmədi? Amma baxsaq, indi 12-ci imamımız ki, qeyb dövründə də Allah zuhurunu tezləşdirsin, İmam Zaman əleyhissalama qədər 11 imamın içərisində tək qiyam eləyən kim olur? İmam Hüseyn əleyhissalam. Digər imamlar o addım atmayıb. İmam idi, imamın hikmətindən sorğu-sual olunmaz. Amma İmam Həsən əleyhissalamda həlim və səbirli idi. Sülh imzalayanda onun tərəfdarları belə imama qarşı çıxdılar. Bilirdilər, Peyğəmbər balasıdır. Bilirdilər, bunlar o şəxslərdir ki, Peyğəmbər minbərdə əyləşib xütbə eləyəndə, bunlar məscidə daxil olanda İmam Həsən də, İmam Hüseyn də sözün saxlayıb gedərdi onların qabağına, dizinin üstündə əyləşdirib sözünə davam eləyərdi. Bunları görə-görə balalarına sitəm elədilər. Bunlar bilə-bilə, niyə görə Peyğəmbər salavatullah buyurub ki, Ləqqini səlamə əla ixvani,
Səhabələrə buyurardı ki, mənim salamımı mənim qardaşlarıma çatdırın. Dedilər, ya Rasulallah, məyər biz sənin qardaşların deyilik? Buyurdu ki, axirət zamanda bir dəstə gələr mənim ümmətimdən. Nə məni görər, nə mənim balalarımı görər. Onlar ağ vərəqin üzərində qara yazılardan bizim adlarımızı oxuyub bizə sevgi, məhəbbət bəsləyər. Mənim həqiqi qardaşlarım olardı. Adam düşünəndə ki, mən nalayiqə özümü deyirəm, günahkara Peyğəmbər qardaşım deyirsə, bu Allahın bir boynumuza qoyduğu minnətdir. Ona görə biz nə İmam Hüseyin görmüşük, bəzən görsən o qarşı tərəf irad eləyir, bəzi şübhələr daxil edir ki, deyir, sən görməmsən. Məyər bəzi hadisələri, tarixi hadisələri, bəzi kəşfi olan alimləri, sən bu günləri elmi nəzəriyyəsini, onun düsturlarını, terminlərini deyirsən, məyər onu sən görmüsən deyirsən, məyər onun dövründə yaşamısan sən deyirsən. Yəni ki, bəzən insanlar özlərinə sərf edən fikirlərlə insanlara müraciət edir və çaşdırmağa, azdırmağa çalışır. Və İmam Hüseyin əleyhissalam qiyam elədi. Çünki İslam onda qürbətdə idi. Bu mənada ki, artıq İslam elə bir şəxs tərəfindən idarə olunmağa və İmam Hüseyin əleyhissalamı özünə beyət etməyə dəvət edirdi ki, onun İslamla yaxından uzaqdan əlaqəsi yox idi. Belə bir məsumlarımız dua edir ki, Allahümmə la təcəl musibətənə fi dinina. Allah, bizim müsibətimizi dinimizdə qərar vermə. Yəni, din bizim müsibət yerimiz olmasın. Adam xəstələnər, müalicə eləyərsən, sağalarsın. Müəyyən məsələlər. Amma din müsibətdə olanda bu əqidə məsələsidir, mənəviyyat məsələsidir. Və onlar da istəyirdilər ki, İmam Hüseyin əleyhissalamı məcbur eləsinlər, Yəzid əleyhillənə vəl əzaba beyət eləsin. Yəni, desin ki, sənin xilafətün haqdır, sən elə Peyğəmbər davamçısan, varisisən və elə sən haqq hakimsən. İmam Hüseyin əleyhissalam ona buyurdu ki, beynəkə və beynəllah, mənlə sənin aranda Allahı biz hakim qərar versək, kimin haqlı olduğu bəlli olar. Amma buyurdu ki, mənim kimisi əgər səninlə beyət etmiş olsa, onda gərək İslamın Fatihəsi oxunsun, gərək İslamın Fatihə. Bilirsinizmi niyə? Baxın, bəzən dərindən düşünəndə, hətta insanlar kör-körənə mi deyim, bəzən qorxu altında mı deyim, təhdid mi altında mı deyim, bəzi şeylərə bilərəkdən elə, görə olub ki, xəlifə idi, özü şaribil xəmr idi, şərab içirdi, meymun saxlayırdı və s. Bu tarixdən gün məlumdur bu hadisələr. Amma onunla belə gəlib namaza dayananda onun arxasında duranlar olurdu. Hətta bəzən bir dəfə tarixdə olub ki, 3-cü gün cümə namazda qıldırıb, arxasında da dayanıblar. İndi belə birisinə imamın beyət etməsi sizcə necə olar? Ona görə İmam Hüseyin əleyhissalam buyurdu ki, mən hara, məlun Yəzid hara, mənim ona beyətim hara. Ona görə din qürbətdə, qərib idi və eyni zamanda müsibətdə olduğu üçün yeganə imamlar içərisində İmam Hüseyin əleyhissalam idi ki, qiyam etdi. Amma imam görün nə qədər hikmət sahibidir. Tasua gecəsi Kərbəlada olanda ravi deyir, gördüm
İmam Hüseyin əleyhissalam dəstə-dəstə məktublar yandırır. Deyir, soruşdum, Yəbnə Rasulillah, ay Peyğəmbər balası, bu məktublar nədir? Həzrət buyurdu ki, bu küfəllərin mənə yazdığı məktublardır. Deyir, dedim, bəs niyə yandırırsan? Deyir, amma baxıb görürəm ki, məktub yazan buradakı yazıb ki, ağa gəl, hardasan, qılıncımız qındadır, gözləyirik ki, bir hökm, bir söz deyəsən, xəlifəyə qarşı vuruşaq. Amma deyir, indi baxıb görürəm, bu məktub yazan xəlifədən əmr gözləyir ki, qında olan qılıncını mənə qarşı qaldıra. Deyir, bəs niyə yandırırsan? İmam eləyə bilərdi də, açıqdır, göstərsin İbn Ziyada, Ömər İbn Səədə, Məlun Yəzidə ki, sənin bu qoşunun içərisindən 18 mini xəyanətkardır. 18 mini bugün səninləyəm deyənlərin məndə yazılı məktubları var. Amma imam onu eləmədi. Soruşanda bilirsinizmi niyə? Dedi, onsuz da bu namərdlər, məlunlar, zalimlar məni şəhid edəcək. Məni şəhid edəndən sonra əgər bu məktublar qalsa, bu yazılı məktublara, sənədlərə görə onların ailələrin, onların balalarını incidərlər deyə mən razı deyirəm. Günahsız yerə, bunların özünə görə, bu namərdlərin özünə görə onların balalarını incitsinlər. Gör, imam haranı düşünüb. Əgər o bəzi dar düşüncəlilərin dediyi kimi xəlifə uğrunda, post uğrunda, nə bilim, vəzifə uğrunda indiki dillə bunları çılpaq deyirəm ki, bu terminlərdən çox istifadə edirlər. İki ərəf vuruşub, taxtac uğrunda biz niyə ağlamalıyıq və s. bu ifadələri söyləyirlər. İstəyirəm izah eləyəm ki, bu qədər əlində açıq sənəd sübut olan bir şəxs, əgər o fikirdə olsaydı, mən sizdən soruşuram, o yandırmağı seçməlidir, yoxsa o məktubları açıb ortaya qoyub, açıq dəlil sübut kimi diplomatik baxımdan qarşı tərəfi diz çöktürməsi üçün açıb göstərməlidir, ölənlər öz behişdir. Amma imam buna getmirsə, deməli onun məqsədi taxt-tac deyildi, onun məqsədi dinin qalmasıydı. Bilirsinizmi, İmam Hüseyin əleyhissalam 14 əsrdir niyə yaşayır? Dillərdə əzbərdir. Mən dünən Aşura günü də bu sözü dedim. O minlər insanlara müraciət etdim ki, varmı aramızda bir nəfər ard-arda 7 babasını saysın? İndi seyyid ola bilər şəcərə baxımından bir neçə nəfər, amma çox az barmaq sayı. Biz ən yaxşı halda babamızı görürüksə yadındadır. Babamızın atasını əgər əmlərimizdən birinin adındadırsa, oradan bilirik ki, bu babamızın atası olub. Amma ondan o tərəfə nə ad qoyub, nə yaşadan yoxdursa, mən sizdən soruşam, babamın babasının qəbri, əgər aton, məsələn də, Allah dünyasını dəyişibsə, rəhmət eləsin, qəbrinin yanındadırsa bilirsən. Amma babamın atasının əgər qəbrəstanlıqda doğumun yanında dörsə, burada olanların əksəriyyəti heç babanın atasının qəbrinin yerini bilmir. Adım bilmir, heç qəbrindən də əsər əlamət qalmayıb. Amma Allah Teala İmam Hüseyin əleyhissalamın 6 aylıq qundaq balasının adını belə bu xalqın, bu millətin, bütün dünya müsəlmanlarının yaddaşında əks etdirib. Bilirsinizmi niyə? Bu dərin bir düşüncəyə, təfəkkürə sahib olsaq, bunu dərindən mütaliə etmiş olsaq, çünki İmam Hüseyin əleyhissalam özü üçün canını, ailəsini, doğmalarını, balalarını qurban vermədi. Din üçün verdi. Din ki, qiyamətə qədər yaşayacaq. Elə dinlə paralel İmam Hüseyin əleyhissalam da yaşayacaq. Çünki İmam Hüseyin əleyhissalamın hərəkatı, qiyamı dinin qalmasıydı. Hətta buyurdu ki, mən bu yola çıxmışam, nə özümü göstərmək üçün, nə gücümü göstərmək üçün, yalnız li islahi ümməti cəddi, cəddim Rəsulullahın
ümmətində islahatlar aparmaq üçün, onları islah eləmək üçün. Bir sözlə, İmam Hüseyin əleyhissalam dövründə zülmə məruz qaldı, məzlum oldu. Amma bugün görsən dünyanın özündə belə hər yerdə İmam Hüseyin əleyhissalamla yenə də mübarizə aparılır, yenə də qadağalar, yenə də baxırsan ki, sıxmalar, boğmalar. Amma İmam Hüseyin əleyhissalam Allahın nurudur, Allahın nuru sönməz, Allah öz nurunu hər zaman qoruyar, Allah öz nurunu tamamlayar. Özünü güclü, qüdrətli salanlar Allah qarşısında əslində güc qüvvət sahibidir, gücsüzdür. Sadəcə zaman baxımından zamanla Allah gücünü o Allah qarşısında güc göstərmək istəyənlərə göstərir. Və İmam Hüseyin əleyhissalam barəsində bir neçə kəlmə də deyim, sözümü tamamlayayım. Neçə günlərdir elə həm biz özümüz, həm siz özünüz, həm gün orta, həm axşam məclislərimiz olur. İmam Hüseyin əleyhissalama əslində ağlamaq, onun müsibətlərini, başına gələn hadisələri ağlamaq, anmaqdır. Əslində Kərbəla hadisəsindən günümüzə tətbiq edəcəyimiz o qədər mesajlar var. İstər ailə məsələsində, istər övlad məsələsində, istər ictimai fəaliyyətimizdə, həyatımızda. Amma baxsaq, elə İmam Hüseynə ilk əzadar Peyğəmbər salavatullah özü olub. Bu günləri bəzi təriqətlər, məzhəblər ki, deyir, ya Hüseyn demək şirkdir, ağlamaq, Allahı qoyub, məsələn də bunu edirsən, müşrik olursan və s. Amma tarixə biz baxanda görürük ki, elə ki, İmam Hüseyin əleyhissalam dünyaya gəldi, Peyğəmbər salavatullahın qucağında gözünü açır. Hətta Əsma binti Ümeys xanım Zəhra salamullah əleyhanın kənizi idi. Peyğəmbər salavatullah gəlir, deyir, Əsma, mənim övladımı, balamı gətir, təzə doğulub. Allah övladı olmayanlara gözəl pay versin. Əsma binti Ümeys deyir ki, ya Rasulallah, hələ Hüseyni biz təmizləməmişik. Adətən o təzə olan uşağı bir yuyurlar, çimizdirirlər, indi el adətlərini bilirlər də. Əsma binti Ümeys dedi, ya Rasulallah, mən elə bu balaca körpəni, təzə dünyaya gələn körpəni mən təmizləməmişəm. Peyğəmbər salavatullah buyurdu ki, sən Hüseyni paklamaq istəyirsən, sən onu təmizləmək istəyirsən, Allah müteala onu pakizə xəlq eləyib, onu təmiz yaradıb. Və o körpə uşağı qundağı qucağına alanda burada azizun aleyyə, ya Əba Abdillah. Sən mənə çox əzizsən. Əba Abdillah sual olunur. Bəzən bu sualı məndən soruşmuşdular, indi yadıma düşdü deyəm. Deyirlər ki, məsələn, ərəblərdə belə atanı kuniyə deyirlər. Böyük oğlun adı ilə səsləyirlər. Məsələn, İmam Əli əleyhissalama Əbül Həsən deyirlər, Əbəl Həsən deyirlər, Həsənin atası. Bəs İmam Hüseyin əleyhissalamın axı Abdullah adında oğlu yox idi. Niyə Əba Abdillah deyirlər? Məsələn, bu arxamızda yazılan bu bayraqda Əssalamu aleykə ya Əba Abdillah. Salam olsun Abdullahın atasına. Axı İmam Hüseyin əleyhissalamın Abdullah adında bir oğlu olmadığı halda niyə Əba Əli Əkbərin atası deyilmir, Əli Əsxərin atası deyilmir, amma Abdullahın. Əbdullah sözü Allah qulu deməkdir. Əbdullah, Allah.
Allah bəndəsi. Yəni, əgər biri Allaha qul olarsa, bəndə olarsa, mənəvi baxımdan İmam Hüseyin əleyhissalam onun mənəvi atasıdır. Bioloji baxımdan söhbət getmir. Mənəvi baxımdan. Bəzən görsən, insanın müəllimi insanın nəyi sayılır? Mənəvi atası sayılır. Sənə yol göstərəndir. Əlindən tutub, məsələn, görsən birinin birinə yaxşılığı keçəndə o haqqı itirməyən, dud-çörəyi itirməyən insan görsən təşəkkür eləyəndə deyir ki, sən mənə ata əvəzi olmusan. Sən mənə qardaş əvəzi olmusan. Elə sən mənim atamsan. Bu sözləri ona xoş gəlsin deyə, tamam mənbərdən bəzi sözlər deyim, ona görə demir. Bu insan onu mənəvi cəhətdən özünə bir böyük bildiyinə görə deyir, elə sən mənə ata olmusan, ata əvəzisən, atamsan. Bir sözlə Peyğəmbər salavatullah o qundaq balanı bağrına basanda buyurdu, Azizun aleyyə, Azizun aleyyə, ya Əba Abdillah. İmam Hüseyin əleyhissalama hətta əzadar olanda xanım Zəhra salamullah əleyhadan da bugün mütali eləyəndə İmam Əli əleyhissalam son sözlərimdir, bunu deyim, fikrimi tamamlayayım, dua edək inşallah. Peyğəmbər salavatullah özü elə İmam Hüseynə əzadar olmasının, o ki bəzən deyirlər, niyə ağlayırsınız? Ümmətin öndəri Peyğəmbər salavatullah özü İmam Hüseyin üçün ağlayıb. İndi mənim əqlim qalıb, o ki deyir, ağlama düzdür. Amma Peyğəmbər salavatullah ki ağlayıb, indi öz-özümə fikirləşirəm ki, görən Peyğəmbər düz eləyər, yoxsa bunlar düz deyər. Sağlam ağıl hansını seçər? Bəli. Peyğəmbər salavatullahın dediyini seçər, onun etdiyini özünə örnək götürər. Peyğəmbər salavatullah İmam Hüseyin əleyhissalamla qarşılaşanda tarixdə yazırlar, bəzən Həzrətin alnından öpüb ağlayardı. Hələ qundaq körpə də gəlib qızının evinə nəvəsini görməyə. Qundaq körpəni əlinə alıb, qucağına alanda imamın alnından öpüb ağlayır. Bəzi vaxtlarda dodağından öpüb ağlayıb. Bəzi yerlərdə var, hətta xanım Zəhra salamullah əleyhə deyir, mən uşaqdır da, verib babadır, süfrə hazırlamağa gəlir, səssiz görür ki, Peyğəmbər salavatullah İmam Hüseyni öpür, ağlayır. Deyir, ya əbətab, niyə ağlayırsan? Alnından öpüb ağlayır, dodağından öpüb ağlayır, boğazından öpüb ağlayır. Xanım Zəhra salamullah əleyhə və Əmirül Müminin Əli əleyhissalam soruşur ki, hətta bəzi yerlərdə mərhum Seyyid ibn Tavusun əsərlərində və bugün əlimdə olan bu kitab Ayətullah Şeyx Şütər ağanın Əl-Məvaizül Ədədiyyə əsəridir. Burada mütaliə eləyəndə gördüm, bəzən Peyğəmbər salavatullah İmam Hüseyin əleyhissalamın o qundaq balanın yaxasını açıb sinəsindən öpürmüş, ağlayırmış. Səbəbin soruşanda Peyğəmbər salavatullah ağlaya-ağlaya deyir, qızım Zəhra, bir gün gələr, mən ki bu balamın alnından öpürəm, bu ümmət balamın alnına daş vurar, nizə vurar. Həmin bu alnından qan axar. O balamın ki mən Hüseynimin ki dodaqlarından öpürəm, bir gün gələr onun dodağına xeyzaranla, çubuqla vurarlar. O boğaz ki mən öpürəm qızım, bir gün gələr bu ümmət onun başını bədənindən ayırar. İslamda iki cür kəsim növü var. Birinə zibh deyərlər, birinə nəhr deyərlər. Zib bildiyimiz adi heyvanları kəsmə qaydasıdır, amma nəhr isə dəvədədir. Bilməm, görmüsünüz, fikir verin, ayaq üstə onu bir xəncər vururlar boyun nahiyəsindən, qan axır ya nizə taxırlar, ona nəhr deyirlər, ona zibh deyilmir, şəriətdə kəsim qaydaları fərqlidir. Amma İmam Hüseyin əleyhissalamın ilk öncə həmin Peyğəmbər salavatullah
öpdüyü, dodağı dəydiyi yerlərə ox, nizə, xəncər vurandan sonra nəhr eləyib, sonra başını kəsiblər. O sinə ki, hərdən açarmış, öpərmiş, burada qızım bir gün gələr, o namərdlər bu sinənin üstündə at çaparlar. Gör nə qədər onlar Əhl-i Beytə içlərində kin-kudurət olub ki, onlar hətta qətlə yetirəndən sonra, şəhid edəndən sonra Ömər ibn Səd göstəriş verdi ki, Allah lənət eləsin. Dedi, kim əgər bu cəsədlərin üstündə at çapsa, onlara xüsusi hədiyyə veriləcək, caizə veriləcək. Deyir, neçə nəfər tarixdə sayı var. Onlar durdular səfə, cərgiyə, sırıya. Əhl-i Beyt İmam Hüseyin başda olmaqla digər orada Kərbəlada olan cəsədlərin üstündə at çapdılar. Və bunlar dedi ki, bəs biz qaydandan sonra hardan bilinək ki, biz bu işi görmüşük, caizə verilək. Xüsusi olaraq onlar Kufiyə qaydandan sonra, onlar ki, kimlər ki, onun üstündə, cəsədlərin üstündə, məhz elə bu tarixdə də var. Yeganə şəhid Əli Əsqərdir ki, İmam Hüseyin əleyhissalam öz sağlığında onu dəfn eləyib. Sonra İmam Zeynulabidin ağanın göstərişi ilə həmin oradan çıxarılıb, İmamın öz vəsiyyətinə görə İmam Hüseynin sinəsində, bağrında, o körpə aylıq qunda, ayağının altında da Əli Əkbəri. Orada da tarixdə var, mən qarşılaşmışam. Xanım Zeynəb Səlamullah əleyhə görür ki, İmam Hüseyin əleyhissalam qılıncın ucu ilə səhrada yer qazıyır. Deyir ki, anamın yadigarı, nə eləyirsən? Deyir ki, istəyirəm Əsqərimi dəfn eləyəm. Qundaq baladır axı. Buyurur ki, anamın yadigarı, Qəmər-i Munir-i Bəni Haşim, Həzrət Əbəlfəz qardaşım şəhid olanda heç onu dəfn eləmədin. Həsənim yadigarı olan Qasim, Abdullah şəhid oldu, dəfn eləmədin. Əli Əkbər kimi Norəstə cavan oğlun, Peyğəmbərə oxşar oğlun şəhid oldu, heç onu dəfn eləmədin. Bəs niyə Əli Əsqəri dəfn eləyirsən? O məzlum, çarəsiz imam dedi, bacı, bu qoşun ki görürsən, bu namərdlər ki görürsən, bunlar məni şəhid edəndən sonra bizim cəsədimizin üstündə at çaparlar. Əgər Əsqərimin sinəsinə at ayaq qoysa nə halə qalır? Əgər Əsqərimin cəsədi qalsa, onun üstündən at çapsalar, balam nə halə qalar? Deyir, balamı dəfn edirəm, bari bizim sinəmizdə at çapsalar, balamın sinəsinə at ayaq qoymasın. Ona görə İmam Hüseynin müsibəti, hansı müsibətinə baxsın, qəlbləri yandırır, qəlbləri dağlayır. Ona görə bu İmam Hüseynin müsibəti qiyamətə qədər ümmətin yadından çıxmaz. Tarix belə faciə görməyib, tarix belə müsibət görməyib. وَسَيَعْلَمُ الَّذ۪ينَ ظَلَمُوا اَيَّ مُنْقَلَبٍ يَنْقَلِبُونَ El götürmə rüydamənündən ya Mövla, bizlərə etməyincə ruzu cəza, şifa, bir düz ola 10 dəfə dilimizdə ya Allah, ya Allahu, ya Allahu, ya Allahu, ya Allahu, ya Allah, ya Allahu, ya Allahu, ya Allahu, ya Allah, ya Erhamer Rahimin, ya Əhkəməl Hakimin. İlahi Pərverdigara, ağladıq ya inki qəmgin olduq. Bu göz yaşlarını bizdən riyasız ixlasla qəbul etginən. Allah bu Muharrəmi ömrümüzün axırı Muharrəmi qərar vermə. Allah dünya və ığvada bizi Qur'an və Əhl-i Beyt əleyhimussalamlardan ayrı salma. Allah Kərbəlanı görməmiş, Kərbəlanı ziyarət etməmiş, həqiqi Hüseynçi olmamış bizi bu dünyadan aparma ginən. Allah cümlə şəhidlərimizə rəhmət elə. Allah zamanı imamımızın zuhurunda təcil elə.
Allah qəlbimizdən kini, küdurəti, şeytanəti, vəsvəsəni kənar elə. Allah ailələrimizi, balalarımızı fitnədən, fəsaddan, şərdən, böhtandan Allah amanda saxlacının. Allah əskər balalarımızı, qardaşlarımızı, rəşadətli ordumuzu ağla gələr gəlməz xəta bəlalardan amanda saxlacının. Öz ailələrinə, ata-analarının yanına, balalarının yanına sağ, salim geri qaytarcının. Etdiyimiz duaların qəbuluna Muhammed və Ali Muhammedə üç ucalı Muhammedi səlavası kirinə.